Formula 1 və Formula 2 üzrə Azərbaycan Grand Prix-si bugün davam edib və əməkdaşlarımız da gün ərzində baş verənləri izləyiblər. İndi ən son məlumatları öyrənəcəyik. Əməkdaşımız Azər İsmail bizimlə birbaşa bağlantıda da. Axşamınız xeyir olsun Azər. Bugün nələr baş verdi, oyunda hansı maraqlı anlar var idi? Buyurun, sizi eşidirik. Salam Səlminə, hər vaxtınız xeyir. Bugün Forma 1-də ikinci böyük günü arxada qoyduq və sabah artıq sondur. Finalda, finallara doğru çox maraqlı bir hadisələr yaşandı və finalları bizim üçün özəl eləyəcək hadisələr baş verdi. Xüsusilə biz Forma 1-də sıralama turunu qeyd edə bilərik. İlk sərbəst yürüşdə bugün Sergio Perez qalib gəlmişdi. Biz ötən bağlantılarımızda da qeyd etmişdik. Əsas mübarizə Ferrari və Red Bull arasında gedəcək və burada da belə oldu. Birinci sərbəst sürüşdə Ferrari'dən Sergio Perez fərqləndisə, Charles Leclerc sıralama turunun qalibi olmağı bacardı. Bu yeni bir rekord idi. Azərbaycan Grand Prix'ləri tarixinin də bir yeniliyi idi. Belə ki, Charles Leclerc ardıcıl iki sıralama turunda qalib olan ilk pilotu paytaxtımızda. Bu trasda hər kəs bunu bacara bilməz və uzun illər yəqin ki, bu rekord təkrarlanmayacaq deyə bilərik. Və bununla da Ferrari sabahki yarışa böyük üstünlük kazandı. Bir qədər öncə sıralama turu bitdi. O qədər də ciddi qəzalar müşahidə olunmadı və sabah bizi hər qarış uğrunda, hər metr uğrunda gərgin bir mübarizə gözləyəcək və sözsüz ki, son anada bu mübarizə davam edəcək. Sürpriz də qaçılmaz deyil. Bu an etibarilə trekdə sakitlikdi. Sabah isə əyləncə proqramları və azarkeşlərin hələlik tam olaraq tərk etməyiblər buranı. Sabah isə daha aktiv, daha özəl və daha fərqli gün olacaq.